Rusiyanın IL-76 hərbi nəqliyyat təyyarəsi mühərrikindəki nasazlıq səbəbindən məcburi sərt iniş edib. Belə ki, təyyarə Ryazan vilayətinə inib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. İlkin məlumata görə, təyyarədə 9 nəfərdən 4-ü həyatını itirib, 5 nəfər isə xəstəxanaya yerləşdirilib. Onlardan birinin vəziyyəti ağır olduğu üçün reanimasiyadadır. Hadisə nəticəsində elektrik xətləri zədələnib və bir neçə küçə işıqsız qalıb.